Çoxları 14 fevralı sevgililər günü kimi qeyd edirlər. Mənə görə isə sevginin günü olmaz. İnsan sevdiyini hər gün sevər. Ona görə də heç vaxt bu günü sevgililər günü kimi qəbul eləməmişəm. İndiyə qədər heç bir qadını 14 fevralda təbrik etməmişdim. Amma dünən 70 yaşında bir qadını təbrik elədim. İşdən çıxıb evə gəlirəm. Gün orta pulumu xərcləmişəm. 2 manatım qalmışdı. Nərgiz gülü satan qoca bir qadın çıxdı qarşıma. Üzündə yalvarış ifadəsi ilə gül al dedi. Soyuqdan donurdu. Əynində kurtka yerinə sallaq bir kofta vardı. Gülün qiymətini soruşdum. 2 manat dedi. Manatın biri yol pulum idi. Dedim ki, mən bu gülü qoca bir anam var. Onun üçün almaq istəyirəm. Amma 1 manatım var. Verərsənmi? Dedi ki, niyə olmur abala? Pulsuz götür. Manatı verib gülü aldım. Yenidən qaytarıb qadına verdim. Dedim ki, sevgililər günün mübarək olsun. Mən səni sevirəm.